Bəli. Karbon turşuları nədir, Sima? Karbon turşuları nədir? Karbon turşuları molekulunda karbohidrogen radikalı və yaxud da hidrogen atomu ilə birləşmiş deyirsən, bir və ya bir neçə karboksil qrupu olan maddələrə deyilir karbon turşuları. Yəni bir və ya bir neçə karbon qrupu və dedim ki, karbohidrogen radikalı ilə birləşən maddələr. Yəni bax bu imeni bu qrupu, bu karboksil qrupu olan nə maddə görsən, bax belə bir forma görsən hər hansı bir maddənin sonunda, yəni COOH deməkdir də. Bu nə deməkdir? COOH. Harda COOH görsən, bil ki, burada karbon turşularından söhbət gedir. Karbon turşuları karbohidrogen radikalının bax bu quruluşuna görə, bu radikala görə, bunun belə deyək də, təbiətinə görə bunları bölürük. Doymuş karbon turşuları, doymamış karbon turşuları və aromatik karbon turşuları. Bu necədir? Məsələn, radikalına görə verə bilərəm ki, CH3, CH2, COOH. Bu nədir? Bu doymuşdur. Niyə? Və burada birləşən nədir gör? Görsən, bura təhqiqatla birləşibdir bu radikal. CH3-dür də alkanın bir dənəsini qırsan olur nə? Alkil radikalıdır. Bu alkil radikalı olduğuna görə, alkanlar da doymuş olduğuna görə deyirsən ki, bu nədir? Doymuş karbon turşusudur. Bildin? Məsələn, bura yazılardı ki, S2H5 imenli bu quruluşda davam eləyərdi yenə. Niyə? Çünki S2H6-nın radikalıdır da. S2H6-dan radikal nə deməkdir? Yəni birini qırdın, qaldı burada hidrogen S2H5. Bu artıq olur nə? Bunun adı etan idisə, bunun adı olur nə? Etil radikalı. Və bu nə idi? Metan idi CH4. Bir dənə hidrogenini qıran kimi olur, an olur il. Yəni olur nə? Metil radikalı. Başa düşdük? Bu oldu Sima belə. Gəldik bəs doymamışa. Doymamışda harda iki qatla birləşirsə doymamışdır. Doymayıb da onu doyuzdurmağa çalışır. Yəni bu karbon 4 valent olmalıdır. Bunu ona görə məsələn qıraqları doldu bu, amma 2 valent də atırsan ki bura, qoy bu iki dənə rabitə atırsan ki bura. Qoy bu doymuş olsun, doymamış da, çünki bu doymamış vəziyyətdir bunun. Doymamış karbon turşularını belə yadda saxla. Məsələn, CH2 belə versəm, CH, COOH bu nədir? Deyirsən ki, nədir? Doymamış karbon turşusudur. Çünki iki qat rabitə var burada. Aromatik karbon turşusu nədir? Aromatik quruluşda olan nə qədər varsa, məsələn, aromatik nə deməkdir? Yəni, bax bu benzol falan buna aid edə bilərik. Aromatik quruluş gördünsə, belə yazıldısa, o dəqiqə götürsən aromatik karbon turşusu bunu. Harda COH və aromatik quruluş gördünsə, olur aromatik karbon turşusu. Yəni radikaldan çox şey asılıdır. Radikal bunu bölür. Doymuş karbon turşusu, doymamış karbon turşusu və aromatik karbon turşusu. Molekulda ümumiyyətlə karboksil qrupun sayına görə karbon turşuları bölünür bir əsaslıya, bölünür iki əsaslıya, bölünür çox əsaslıya. Üç yerə bir əsaslı, iki əsaslı, çox əsaslı. Gəldik bir əsaslıya. Bir əsaslı nədir? Bir əsaslı, məsələn, qarışqa turşusu. HCOOH. Bax, görsən COH bircə dənədir. Gördün? Bu oldu. Məsələn, verə bilər CH3 radikalı, COOH. Nədir? Bir əsaslıdır. Nədir bu? Sirkə turşusu. Bu sirkə turşusu, bu qarışqa turşusudur bu arada. İki əsaslı verəndə, amma verəcək məsələn, oksala turşusu. COOH, COOH. Gördün, iki dənə COH qrupu var. Oldu iki əsaslı. Məsələn, verəcək sənə malon turşusu. Malon turşusu necə yazılır? Adlarını əzbər bilməsin. Bax belə. CH2, COH, COOH. Bax bu olur malon turşusu. Sonra verə bilər kəhraba turşusu. Kəhraba turşusu belə olur. COOH, CH2 2 dənə olur burada. Bu belə. Sonra adipin turşusu var. CH2 4 dənə olur. Bax bu 4 dənə adipin olanda 4 dənə CH2 olur. COH-lar 2 dənə olur. Başa düşdük. Malein turşusu var. Malein turşusu belə olur. COH, CH, 2 qat CH, COOH. Bildiyi sima və 2 dənə COH var. Bu oldu nə? 2 əsaslı. Bəli. 2 əsaslı karbon turşusu. Bəs yaxşı. 3 əsaslı və ya da çox əsaslı karbon turşusu nədir? Artıq COH qrupu daha çox olur. Bunlar da sayılır çox əsaslı. Ümumiyyətlə belə bir şey deyim də, 2 əsaslı elə çox əsaslı da götürürlər. 2 əsaslı və ya çox əsaslı biri gedir. Amma yəni çox əsaslarda da COH qrupu 3 dənə, 4 dənə belə olur. Gəldi indi doymuş bir əsaslı karbon turşularına. Hər bir karbon turşusunun xarakterik xüsusiyyətlərini öyrənəcəyik. Birinci gəlirəm doymuş bir əsaslı karbon turşularına. Doymuş karbohidrogen radikalından əgər hidrogen atomundan bir də karboksil qrupundan ibarət olan nə qədər maddə varsa, yəni bax radikaldan, karbohidrogen radikalından, hidrogen atomundan və ya hidrogen atomundan və yaxud da karboksil və həmçinin
Yallah. Həmçinin COH qrupundan ibarət olan nə qədər birləşmə varsa, olur doymuş karbon turşusu. Məsələn, bunların düsturu necə yazılır? Formulları CN, H2N topla 1, COOH belə də yazıla bilər. Ümumi formulları CN, H2NO2 də yazıla bilər. Və birinci nümayəndədən başlayır. Nümayəndələri birdən başlayır. 1, 2, 3, 4 bu qaydada art-arda gedir. Və bu olur doymuş bir əsaslı karbon turşuları. Tərkibində niyə? Çünki bir dənə COH qrupu var. Ona görə deyirik ki, burada bu COH qrupu olduğuna görə belə, istəsən formulu belə də yaza bilərsən, istəsən belə də. Niyə eyni şeydir? Çünki bax CN, CN, karbon N də 1-dir. Hidrogenə bax 2N topla 1 və yaxud da ki 2N. Elə belə də verə bilərəm. Oksigenə bax, oksigendə 2. 2 quruluş da düzdür. Məsələn, bizə verə bilər HCOOH. Bu nədir? Bu metan turşusudur. Metan. Niyə? Çünki belə yadda saxla. Bir dənə karbonu var. Bir dənə karbon olana nə deyirdik? Metan. Deyirdim metan turşusu da adı. Sonra CH3COH. Nə qədər bunun karbonu var? Bax, 2 dənə. Nə olacaq da adı? Etan turşusu. 3 dənə verəndə deyəsən artıq propan, butan, belə turşuların adları belə-belə dəyişə-dəyişə gedir. Bəs quruluşlarını yazanda necə yazırıq? Bax, COH qrupunu bayaq yazılışını yazdım. Karbon, OOH. Belə yazılır. Nə radikal var? Hidrogen. Gətir hidrogeni yazdım. Yenə tez birinci COH-ı yaz. C-ni yazdım, OH-ı yazdım. Yazdım. Mən nə çıxmadı? CH3. CH3-ü necə yaza bilərsən? Belə də yaza bilərsən. İstəsən C hidrogenləri qıraqlara çıxarda da bilərsən. Bu quruluşda yaza bilərsən. Buranı da başa düşdük. Nəsə sualım, problemin var burada. Başa düşdüm müəllimə. Aha. Gəldi indi burada Sima. Polyar kovalent rabitələrin sayına. Bunlarda polyar, ümumi rabitə sayı, nə bu karbon atomda hibrid orbitalların sayı, nisbi molekul kütləsi, nə bunlar necə tapılır? Gəldik bu hissəyə. Ümumi rabitələr sayı. Bayaq dedim ki, bunların yazılışında düstur olaraq, formul olaraq nə götürdüm? Ümumi götürdük CN, H2N, O2. Belə də götürdük. Dedim CN topla 1, H2N topla 2, O2. Belə də götür. Yəni fərqi yoxdur. İki cürə də yaza bilərsən. İstəsən bu quruluşda da yaza bilərsən. CN daha doğrusu bura N topla 1 yazmışam. Hara getdi bu silən? Hə. CN H2N topla. Səhv yazdım. CN H2N topla 1 COH. Belə də yaza bilərsən. Hə, indi düzdür. 2-ni topla 1. Bu quruluşda da yaza bilərsən. 2 quruluşda doğrudur. Belə də yaza bilərik, belə də yaza bilərik. Bəs bizə məsələn desək ki, burada polyar kovalent rabitələrin sayı nədir? Polyar kovalent rabitə birinci mən səndən soruşum ki, nədir polyar kovalent rabitə? Nə zaman yaranırdı? Polyar. Qeyri, yox, bir dəqiqə. Polar kovalent. O qeyri-polar. Nə? Səsin gəlmədi. Polyar kovalent, Deyirdim ki, yəni qeyri-polar kovalent. qeyri-polyar eyni atomlar arasındaydı. Polyar Mhm. müxtəlif atomlar idi. Müxtəlif atomlar burada hardadır? Karbonla hidrogen arası, oksigenlə də hidrogen arasıdır. Karbon və oksigen atomları arasında, bax, karbonla oksigen atomları arasında belə, bir də belə bir rabitə var da. Ona görə burada ümumi polyar kovalent rabitənin sayı nə qədər olur? Ümumi polyar kovalent rabitənin sayı. Bax, bir dənə bu, iki dənə də Polyar bu. kovalent. Nə qədər oldu polyar kovalent rabitə? 3 dənə 3. oldu mu? 3 dənə, düzdür. 3 dənə belə. Sonra gəldi indi bax bizə nəyə görə COH-dır da ona görə bax bu quruluş üçün deyirəm. Belə yazmırıq. Bax karbon COH qrupu necə yazılır? Belə, belə, belə. Belə demədik yazılır COH qrupu. Bax 2 dənə bu, bir dənə bu. Gördün 3 dənə oldu. 3 dənə bu, bir də hidrogen sayı. Hidrogen. Bir də dedim ki, karbonla hidrogen arası. Karbonla hidrogen arası nə qədər rabitə olur? Karbonla hidrogen arası. Hidrogen atomları Karbon, sayı hidrogen. qədərdir. Bax, hidrogen Mhm. atomları sayı nə qədərdir? 2N-dir. 2. Demək 2 qədər. 2 dənə də bu. 3N topla 2. Ona görə deyirik ki, bunların polyar kovalent rabitələrin sayı, daha doğrusu 2N topla 3, 2N topla 3 oldu. Hidrogenlərin sayı və bunların sayı. Cəmləyə bildik fikrimizi, bildik nəyi demək istəyirəm. Bəli, bəli. Əzbərləmək, yəni düsturub başa düşək. Sonra gəldik ümumi rabitənin sayına. Ümumi rabitənin sayı nədir bəs Sima? Ümumi rabitənin sayı. Bunların yenə deyirəm, bax quruluşuna gəl nəzər salaq. CN H2N O2 və yaxud da CN H2N topla 1 COOH bu quruluşda. Ümumi rabitə sayına baxaq. Ümumi rabitə sayı deyəndə
Birinci polyarla qeyri-polyarı demişəm topla. Ümumi sənin üçün düstur vermişdim. Polyar və qeyri-polyarların cəmi. Sən bilirsən ki, qeyri-polyar kovalent rabitələrin sayı neçəyə bərabər olur? Həmişə karbondan birini çıxırsan. Niyə? 5 dənə barmağın 4 dənə arası var. Qeyri-polyar nə deməkdir? Qeyri-polyar eyni karbon atomlar arasında, eyni atomlar arasında olandır. Sən də bilirsən ki, karbonlar arasında eyni olardı. Məsələn, karbonu yazanda belə yazmırıq. Və bunlar arasında 2 dənə karbon arasında görsən bir dənə rabitə olur. 3 dənə karbon verəndə bunların arasında 2 dənə rabitə olur. Yəni həmişə ümumi rabitə sayı bərabərdir. Polyar üzərinə gəlsin qeyri-polyar. Sənin üçün də burada qeyri-polyarı birinci bilirik ki, qeyri-polyar nədir? Qeyri-polyar eyni atomlar arasında olan rabitədir. Mən baxıram ki, n sayda mənim karbonum var. Demək, n-1 sayda qeyri-polyar rabitəm olacaqdır. Bəs polyar nə idi? Bayaq tapmışdım. Polyar neçə idi? Bayaq burada yazdım. 2n topla 3 deyə yazmışam bura. Polyarda tapmışdıq. 2n topla 3 topla n-1. Cəmi nə qədər eləyir? 3n topla 2. Demək, ümumi rabitələrin sayı neçə oldu? 3n topla 2. Və yaxud da ki, belə də gedə bilərsən. 3n bunlar, 2 də buradan. 3n topla 2 belə də yadda saxlaya bilərsən. Bildik bunu da. Ümumi rabitə sayı. Bildik ki, 3n topla 2-dir. Demişəm, sigma rabitə sayı nəyə bərabərdir? Sigma rabitənin sayı ümumi rabitə sayı çıxılsın 1-dir. Hamısı üçün keçərli bir qayda demişəm ki, bütün üzvlərdə keçərlidir. 3n topla 2 ümumi rabitə sayı. Çıxılsın 1, nə eləyir? 3n topla 1. Все, bu da oldu sənin sigma rabitənin sayı. Gəldik karbon atomlarının hibrid orbitallarının sayı. Karbon atomlarının hibrid orbitallarının sayı nədir? Ümumiyyətlə doymuş bir əsaslı karbon turşularının molekulunda karboksil qrupunda olan karbon atomu hansı hibridləşmədədir desələr, karboksil qrupu buydu da, bu qrupda. Burada hansı haldadır bu karbon? sp2-dir, sp3-dür. Hansı hibridləşmədədir? Hı? SP2. Bəli, sp2. Deyirsən ki, bircə dənə bu sp2 olduğuna görə COH-dakı və bu sp2-dir deyə bunun olur 3 dənə hibrid orbitalı. Bəs digər karbon atomları, məsələn, buna birləşən CH3 olacaq. Nəm CH1 olacaq. Bu necə olur? sp3 olur da. Bu da olur sp3. Digər karbon atomlarında da 4 dənə hibrid orbital olur. Ona görə ümumi karbon atomunda ümumi hibrid orbitalların sayını necə tapırsan? Yazırsan ki, bu həmişə bu və bu yerdə qalanlar nə qədər olur? Həmişə birləşənlər 4n qədər, 4-dən oldu. sp3 olur radikalları. Olur 4n minus 1. Birdəki niyə? Buradan çıxdığımız bu sp2 hibrid orbitallarını çıxırsan da elə bir dənə rabitəni çıxırsan ki, bu sp2 fərqlidir. Bildin? Məsələn, məsələn, tutalım ki, belə izah edeyim də. Düşün ki, bir ağacdır və bir ağacın bu tərəfi hamısı nədir? sp3-lərdir. Amma bircə tərəfi nədir? sp2-dir. Sən bunun ümumisini deyəndə tap neynirsən? Götürürsən 4-ü vurursan bu ağacların budaqlarının sayına. Həmişə də çıxarsan nəyi? Bir dənə bunu ki, görüm bir dənə fərqli nəymiş, yerdə qalan nə qədər imiş, bildin? Ağac budaq məsələni yadda saxla. Buradan nəsə sualımız qaldı. Qalmazsa keçirəm izomerliyinə. Yoxdur. İzomerlik. İzomerlik nə idi? Sima. İzomerliyi var idi, quruluş izomerliyi, var idi sinif arası Vəzifəsi. izomerlik. Yəni ki, bunların yazılışları falan hər şey eyni olur, kütləsi eyni olur. Sadəcə quruluşu fərqli olur. Optik izomerlikdə karbon 4 tərəfi olur. Sinif arası izomerdə əsasən izomer, yəni başqa siniflərlə eyni quruluşda olur, eyni yazılışda olur. Sadəcə quruluşları fərqli, eyni yazılış olur, formul olaraq eyni olur. Sadəcə yazılışları fərqlidir. Quruluşları fərqlidir. Gəl izah eləyək, bir-bir izah eləyəcəm. Gəldik quruluş izomerliyinə. Bax, quruluş izomerliyində karbon zəncirinin quruluşuna görə izomerlik homoloji sıranın 4-cü nümayəndəsindən başlayır. Karbon zəncirinə görə bu quruluş izomerliyi. Yəni bunun 4-cü nümayəndəsi nə olacaqdır? C3 H7 COOH. Buradan başladıq. Bax, məsələn, bunu yazanda necə yazasan? C, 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 bir də COH. Bax, burada da bir dənə karbon 4-cü nümayəndə dedim də. COOH. Всё, yazdıq bunu. O necə olacaq? CH3, bu CH2, CH2 öz qaydasına qalır. Bunun adı yağ turşusudur. Bax, bu yazılış, quruluş belə. Məsələn, digər quruluşda necə yaza bilərəm? İzoyağ turşusunun quruluşunu. CH3, CH, CH3, COOH. Gördün, eynidir. Bax, gör nə qədər karbon istifadə olunur? 1, 2, 3, 4. 4 dənə karbonlu birləşmə, 4 dənə karbonlu birləşmə. Amma nədir? Quruluşlar fərqli-fərqli yazılıbdır. Bildik bunu. Bax, quruluş fərqi budur.
İkisi də biri yağ turşusudur, bu da izo yağ turşusudur. İzo. Və görsən izomerlik yaradıb da sanki. İzo yağ turşusudur. Ona görə deyirik ki, biri yağ, biri izo yağ turşusudursa, quruluşları fərqlidir və quruluş izomerliyinə aiddir. Sonra gəldim siniflər arası izomerliyə. Siniflər arası izomerlik. Siniflər arası izomerlikdə nə edirik Sima? Doymuş bir əsaslı karbon turşuları nə ilə izomerdir? Digər sinif. Digər sinif nümayəndəsinə. Yəni mürəkkəb efirlərlə bu, mürəkkəb efirlərlə bu siniflər arası izomerdir. Siniflər arası izomerlik necə yazılır? S2H4O2 bu qaydada yazılır. Bunun biri bax karbon turşusu kimi olanda bu belə yazılır. SH3 SOOH. Bax bu olur nə? Görürsən 2 dənə karbonlu SOH, bir də SH3. Bu oldu sirkə turşusu və ya da karbon turşusu. Yəni görürsən sirkə turşusu, sirkə turşusu. Karbon turşusunun nümayəndəsi. Və yaxud da gəl mürəkkəb efiri yazaq. Mürəkkəb efirdə necə olur? Mürəkkəb efirdə belə olur. Məsələn, HCOO CH3. Bu da olur mürəkkəb efir. Mürəkkəb efiri indi keçməmişəm və keçəcəyik mürəkkəb efiri. Qarışqa turşusunun metil efiri adlanır bu. Mürəkkəb efirdir. Görsən fərqli-fərqli. Tamamilə ikisi də S2H4O2 kimi yazılır. Eyni, kopya. Yazılışları belədir. Amma nədir? Və yazanda formullarını belə yazılan. Fərqli-fərqli. Gördün? Və bu da olur siniflər arası izomerlik. Fərq budur. Biri efirdir, biri sirkə turşusu. Biri tamamilə karbon turşusudur, biri də efirdir. İki dənə sinifin nümayəndəsi var burada. Elə bil biri 11-ci sinifdir, biri 10-cu sinifdir. Amma ikisinin də nədir? Adları məsələn deyək ki, sevincdir. Birinin ikisinin də adı Simizərdir. Baxanda belədir, amma fərqli-fərqli siniflərdir. Sonra gəldik optiki izomerliyə. Optiki izomerlik nədir bəs Sima? Optiki izomerlik deyəndə əvvəlki dərslərdən bilirik. Asimetrik karbon atomu olan karbon turşuları optiki aktiv olurlar və karbon tərəfinə 4 dənə tərəfdən də radikallar birləşməlidir və bu radikallar da müxtəlif radikal olmalıdır. Məsələn, bura olmalıdır C, bura olmalıdır COOH, tutalım bura olur CH3, burada olur C2H5. Baxıram, bu karbonun 4 tərəfi də doludur. Və 4 tərəfində radikallar biri C2H5-dir, biri COH-dır, biri CH3-dür, biri hidrogendir. 4 tərəfli fərqli-fərqli şeydir. Nədir bu? Asimetrik karbon atomudur. Asimetrik karbon atomu da ulduzla işarələnir. Yəni buna optik izomerlik də deyirlər. Optik izomerliyin şərti odur ki, karbonun 4 tərəfi dolu olmalıdır və 4 tərəfindəki radikallar tamamilə fərqli olmalıdır. Biri X olanda, biri Y olmalıdır, biri Z olmalıdır. Biri də olsun, nə bilim, nə? Biri də olsun A. Belə. Başa düşdük bu hissəsində. Gəlirəm sonra adlandırılmasına. Adlandırılma. Adlandırılması nədir Sima? Adlandırılması. Tarixi adlandırılması var, beynəlxalq adlandırılması var. Yəni tarixi adlandırılması karbon turşusunda əzəldən bilinən adlardır. Yəni tarixən verilmiş adlardır. HCOOH-ın tarixən adı elə o vaxtdan olub nə? Formiyak turşusu və ya da qarışqa turşusu. Sonra CH3COOH-ın adı olub sirkə turşusu. CH3CH2 COOH-ın adı olub propion turşusu. CH3CH COOH, CH4-3-ün adı olubdur. İzoyağ turşusu. Sonra başqa qaldı CH3, CH2, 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 COOH. Bunun adı olub valerian turşusu. Bunun 6 dənə, 2, 4, 5 dənə çəkmişəm bura. 4 dənə çəkmişəm bura. 5 dənəlik vəziyyət olanda bunun adı olur kapron turşusu. Bunun 6-dan eləyəndə olur enant turşusu. Bax, belə eləyəndə bu olur enant turşusu. Artıq arta-arta gedir. Sonra var palmitin turşusu. S15 düşür ha, bax. Bu sual var. Testdə var. Stearin də düşür, palmitin də düşür məsələlərdə. S15H31COH. Bunun adı olur palmitin turşusu. S17H35COH olanda bunun adı olur stearin turşusu. Başa düşdük adları. Bunların adlarını əzbərləməlisən. Karbon turşularını və tarixi adlarını, tarixən verilmiş adlardır. Yəni bunların elə bir qeyri-adi bir şey yoxdur ki, mən deyim ki, bunun yolundan yadda saxla. Elə bir şey hələ ki ağlıma gəlmir. Sırf əzbərdir tarix adları. Gəldik bunların beynəlxalq adlarına. Beynəlxalq adları necə olur? Beynəlxalq adları bax turşu sözü əlavə edilir də eyni əvvəlki kimidir. Bax düşün ki, bu nədir? CH4 deyil. Bax CH şey H belə yazmayım da HCOOH. Nə qədər burada? Bax bir dənə C var. Görürsən bir dənə C-nin adı nə idi? Metan idi də. Deyirsən nə? Metan
Bir dənə yanına turşu əlavə edirsən. Metan turşusu COH qrupuna görə. Və yaxud da C2H6. Bilirik ki, adı nədir? Etandır. Məsələn, bax CH3, COOH verəndə nədir? 2 dənə karbondur. Nə olacaqdır? Etan turşusu. Və bu da olur nə? Beynəlxalq adlandırma. Şaxəli quruluşlu olanlarda da ki, eyni beynəlxalq necə adlandırmışdıqsa aldehidlər də elə idi. Bəlkə bir dənəsini verim. Bax, məsələn, CH, CH, COOH, CH3, CH3. Bax, bunun adı nədir? Tez götürürsən yenə. Sən elə adlandırmalısan ki, karboksil qrupundan başlamalısan. 1, 2, 3. Ən uzun karbon zəncirini seçirəm. Seçdim. Buranı xəttlədim. Qıraqlarda nə qaldı gördüm. Qıraqlarda qaldı 2 ilə 3. Deyirsən 2, 3, yəni bu xəttdən çöldə qalanların nömrəsini deyirsən. 2, 3 sırayla. Nədir qıraqda qalanlar? Metil qrupudur. Deyirsən 2, 3 dimetil, dimetil. Burada nə qədər karbon istifadə olunub? 3 dənə. 3 dənənin adı nədir? Propan. Dimetil, propan turşusu. Всё. Başa düşdük Sima? Bəli. Gəl indi birini verim, adlandır görün bunu. Yaxşı. C H3 CH CH COH CH3 CH2 CH3 buyur. Necə adlandırarıq? Deyə bildin 2, yoxsa deyim? 2 etil, 2 etil düzdür. Sonra ə, sonra 3, 2 etil, 3, sonra 2 etil, 3 metil, 2 etil 3 metil halaldır. Sonra ıı, butan. bəli, butan nə turşusu. Всё. Düzdür. Hı -hı. Əla. Necə getdin? Belə də yəqin ki, ya da ki belə. Bəli. Belə də gələ bilərsən. Bir dənəsində 1, yenə siz yazarsınız. yaxşı. 3, 4. Bax, bu 4-dən çöldə qalanlara baxıram. Hı İstəsən -hı. belə də gedə bilərsən, istəsən belə də gələ bilərsən. Bax, 1, 2, 3, 4. Belə də gələ bilərsən, fərqi yoxdur. Baxıram ki, 2-dən bax çöldə qalan nədir? 2-dən çöldə qalan bunlardır. Bax, belə getsəm. Əgər mən belə getsəm. Hı -hı. Baxıram bir dənə 2-dən çöldə var, bir də 3-dən çöldə. 2-dən çöldə qalanların adı nədir? Etil, C2H5. 2 etil, 3 metil, metil. Ha, butan. Bildim. 4-ün 5 adı butan turşusu. Всё. bildim. Gəl indi birində deyək. Məsələn, denən görün mənə. CH3, TH, TH3 olsun CH, CH2, CH3 olsun CH, CH3. Bilmem ağ elədim. Biraz çəkdim. Yenə ən uzun zəncir seçirik. Bəli, bəli. COH-dan başda ən uzun zəncir seç. COH-dan başlayıb ən uzun zəncir seçəndə bir dəqiqə. Buyur. Belə. Ay sol, gedə bilərsən, bəli. 1, 2, 3, 4, 5. Deməli, Hı -hı. 2-dən çıxıb da 2 metil, 2 metil düzdür. 3 Dən çıxan adı nədir? propil, Azol, izopropil. Sonra, 3 izopropil, bəli, 2 metil, 3 izopropil,
5 bir də metan, etan, propan, butan, pentan. Aysel, pentan, Turşusu. turşusu. Vardı. Bildim. Əla. Bu da oldu bizim adlanmamız. Ekranımızı silək. Başa düşdük. Görsən, əvvəlki dərslərlə Evet. bağlıdır. Qeyri-adi bir şey yoxdur. Alkanıza bildin, hamısına təkrardır. Gəldik bunların alınmasına. Alınması necədir? Sənayedə alınması var, laboratoriyada alınması var. Sənayedə alınması, sən təmizlə bunları. Biz də mən indi bunları itirim. Şö. Bax, Sima, var sənayedə alınma, bir də var laboratoriyada alınma. Sənayedə karbon turşularının alınması necədir? Ümumi alınması ondan başlayıram. Birinci, yenə şərtlər. Alkanın oksidləşməsindən. Alkanın oksidləşməsindən. Alkan necə yazılır? Məsələn, CH4. Mən bunu oksidləşəndə nə edirəm? Götürürəm üzərinə oksigen gəlirəm və temperatur katalizator yazıram. Katalizator sözü gördümsə, bilirəm ki, %100 oksidləşmədir. Temperatur gördümsə, yanmadır. Katalizator gördümsə, oksidləşmədir. Oksidləşdirəndə nə alıram? Buradan suyu çıxardıram. Başqa üzərinə gəlsin. Yerdə nə qalır? HC. HCOH-da HCOOH format turşusu. Bu qaydada. Bax, məsələn, verirəm C4, H10, üzərinə gəlsin oksigen. Nə çıxacaq? İndi bunu sən denən görüm. Yenə. Suyu çıxart, bir dənə suyu çıxart oradan. Bax, H2O, suyu çıxart. Həmişə suyu çıxart. Oksidləşdirdi, suyu çıxartdı. Buradan getdi su. Yerdə nə qaldı? C4, H8, O. ASO ya da yaza bilərsən, CH3, COOH da yaza bilərsən. Sonra məsələn C verə bilərəm 16, belə versə bəs C16H74 üzərinə gəlsin oksigen. Nə Eyni alır? cür. Bəli, yenə H2O, yenə. H2O çıxır. Hı -hı. C16, Hə, 16. H72. Yox, yox. 16 yox. 17, S17, H35, SOOH. Niyə? Çünki bax, eləməlisən ki, bax 17 burada, bir dənə də karbon burada. Hidrogenin nə qədərdir burada? 74-dür də. Ona görə hidrogenin burada 74 dənədir ümumi. Bərabər olmalıdır. Bura 35 burada, bir də burada 36 dənə. Mən bura bir 4 yazaram. Bura bir əmsallaşdıranda bura bir 2 yazaram. Bura bir 5 yazaram. Burada bir 2 yazaram. Çünki burada bərabərləşər əmsallaşdırsam. Başa düşdük? Yəni adi dərsdən bilirdik də əvvəlki dərsimizdən. Məsələn, başqa səvirim nə? Bunun adı nədir? Buradan soruşa bilər. Bunun adı nədir? Hansı müəllimə? Baba HCOH-ın adı nədir? Elə keçdiyimiz yerdə sual cavab Turşu. eləyir. Hansı turşuydu? Düzdür, turşudur amma hansı? Yəni başladı müəllimə. Bax, birincidə, bax, bunun adı nədir? Deyirəm, HCOH-ın adı. Başlamaqla yox. Bunun adını soruşun. Və yaxud dedim. Formiat turşusu və ya da qarışqa turşusu. Bəs bunun adını yaxşı denən görüm, CH3COH-ın. H3COH. Hı -hı. Bunun adı asetat turşusuydu. Asetat. Yaxşı, bunun adı nə idi dedim bayaq? Stearin. Bunun adı stearin turşusudur. Gəldim ikinciyə. Yaxşı. Spirtlərin bakteriya iştirakı ilə oksidləşməsindən. Buna biokimyəvi üsulla deyirlər bu arada. CH3, CH2OH üzərinə gəlsin O2. Bakteriyanın iştirakı ilə. Bax, məsələn, yəqin görmüsən də, məsələn, şərabdır, nə meyvə şirəsidir, bunları ağzı açıq qalır, istidə falan. O qızqırır, sirkəyə çevirir, belə pis iyi gəlir, oradan turşumuş iyi gəlir. O, bax, həmin reaksiya gedir. Burada bakteriyalar var, havadan oksigeni götürürlər, başlayırlar bu etanolu asetat turşusuna çevirməyə. Yəni, spirti götürürlər, çevirirlər, eləyirlər bakteriya. Əsasən yemək sirkəsində bundan istifadə olunur bu üsuldan, yemək sirkələrinin hazırlanmasında. Sonra üçüncü üsul aldehidlərin oksidləşməsi. Aldehid necə yazılırdı? CH3, COH. Üzərinə gəlsin, məsələn, argentin oksid. Argentin oksid.
Və burada əlavə eləyəndə argentum oksidi birinci aldehid oksidləşir, bax bu turşuya çevrilir. Gümüşdə qabın divarına çökür, bax bu gümüş qabın divarına çökür. Ona görə yaranır argentium. Argentium çökür də təkcə çıxır çölə. Sənayedə bax bundan əsasən sirkə aldehiddən, sirkə turşusuna çevrilməsi üçün nə istifadə olunur? Aldehiddən çevrilir, asetat turşusu alırlar. Argentiumu bunun tərkibindən çıxartdım. Yerdə nə qaldı? CH3, C, 2 dənə oksigen, bir dənə də hidrogen. Все. Argentin və CH3COH. Bildik. Sonra. Bu oldu bizim sənayedə alınmamız. Gəldi indi bunların laboratoriyada alınmasına. Laboratoriyada alınmada karbon turşularının duzlarına əsasən qüvvətli turşularla təsir edir. Yenə yazıram. Karbon turşularının şərtimi. Karbon turşusunun duzlarına üzərinə qələvi gəlirəm. Şərt budur. Karbon turşusunun duzu nədir? Məsələn, CH3, COO natrium. Qələvi yazdım bura, qüvvətli turşu. Karbon turşusu. Beynimdə tutmuşam ki, qələvi metal, qüvvətli turşu. Karbon turşularının duzlarının üzərinə qüvvətli turşu gəlirəm. Bax, CH3 natrium üzərinə gəlsin. Qüvvətli turşu, məsələn, sulfat. Aha. Necə olar? Gələr burada, bax, çox bəsit bir şeydir. Burada natrium var, bax, bu, düşün ki, bu CH3CO qalır. Olduğu kimi qalır. Bax, bu qalır. Nə varsa qalır. Bu natrium gəlir, keçir hidrogenin yerinə. Bu hidrogenin biri də gəlir, keçir bunun yerinə. Olur, bax bu, hidrogen gəldi bura, natrium da gəldi bura. Nə oldu? Bax, 2 dənə hidrogen var ki, açıq yazırlar. Bax, CH3COO natrium. Üzərinə gəlsin, H2SO4 dedim. Bax, burada var CH3COO. Var natrium. Burada da var 2 dənə hidrogen, bir dənə SO4. Nə olur? Gəlir bu natriumun yerinə, gəlir bu hidrogen girir. Olur belə. Bu natrium da gəlir, girir bu hidrogen yerinə. Oldu nə? Sonda CH3COOH, yəni asetat turşusu üzərinə gəlinsin. Bunun adı nə oldu? Natrium hidrosulfat. Все. Bu da oldu laboratoriyada alınma. Aydındır bu üsulda. Bəli. Bildik. Aha. Sonra gəldik bunların fiziki xassələrinə. Ümumiyyətlə, fiziki xassələri doymuş bir əsaslı karbon turşularının qaz halında nümayəndəsi olmur. Bir əsasların qaz halında nümayəndəsi yoxdur. HCOOH nümayəndəsindən düz C7, H15, COOH nümayəndəsinə qədər olur maye halda. Simal. 1-dən 7-yə qədər oldu maye halda. Ondan o yana C8-dən o yana nələr tanısan olur bərk. C8-in özdə daxil olmaqla bərk olur. Bu istiqamətdə də yadda saxla. Nələr artır? Deyir ki, emir artırdıqda ərimə, qaynama temperaturu artar. Suda həll olma qabiliyyəti bu gicerlə budur ki, həll olma azalır. Bir də turşuluq azalır. Sıxlıq artar. S artır. Yerdə qalan T, S, S, T azalır. Bunların da qrafikini çəkirəm. Bax belə. S artır, yəni suda həll olma qabiliyyəti, daha doğrusu sıxlığı artır və ərimə qaynaması artır. Turşuluq qabiliyyəti və sıxlığı, turşuluq qabiliyyəti və suda həll olma qabiliyyəti isə azalır. Bunlar isə azalır. Sıxlıqla bicinə qaynama temperaturu və ərimə qaynaması artır. Yerdə qalanlar azalır. Qurtardım. Bu da oldu belə. Sonra buradan laboratoriya fiziki xassələrini də dedim. Kimya xassələri qaldı bir dənə. Kimya xassələri də çox rahatdır. Onu da test üstündən keçim kimya xassələri. Müəllimə, Bəli. biz bir 2 dəqiqə qoşursa olar telefonun içində şeylə Hə, kontentin yaxşı. qoşur. Atıram, yaxşı.